Salam, 728-də 5-ci tapşırıqdan ə, davam edirik. Sabirin tutduğu balığın uzunluğu 25.8 metr. 25.8 metr. Namiqin tutduğu balığın uzunluğu isə 43-də 40.3 metrdir. Onlardan hansının tutduğu balıq daha böyükdür? Əvvəlcə mərəzləri bərabərləşdirməli. 25-nə 40-a ortaq mərəz 200-dür. 25-in sürətini də, -də mərəzin 8-ə vururuq ki, mərəz 200 olsun. İxarın 8-ə görəndə 64. 20-40-da 13-ün də sürətinin məxrəcin 5-ə vururuq. Bu da 265 eləyir. Beləliklə ikinci, yəni Namiqin tutduğu balıq daha ə, uzundur. Və nə qədər uzundur olduğunu tutmaq üçün 265-dən çıxırıq 264-ü və bu da 201 sm uzun olar. 6-cı tapşırıq Köhnə də otaqları 20-də 11 saatı təmizlədi ki, bu da onun qab yuymağa sərf etdiyi vaxtdan 15-də 2 saat çoxdur. Bu çoxdusa, deməli bundan 15-də 2 saat çoxdusa, 15-də 2-ni çıxırıq. Görək qab yumağa nə qədər vaxt sərf edib. Orta mərzəə gətiririk. Orta mərzəbə 60-dır. 20-də 11-i sürətin məxrəcinə 3-ə vururuq. 60-da 33. 15-də 2-nin də, də sürətin məxrəcinə 4-ə vururuq. 60-da 8 və çıxırıq bu da 60-da 33-dən 8 çıxanda 25 eləyir. Bu da ixtisar eləyəndə sürətdə məxrəc eynidə böləndə, yəni 5-ə böləndə sürətdə 5 məxrəcdə 12 12-də. 12-də 5 saat eləyir qab yumağa və sərf elədiyi vaxt. Günnoz bütün işi bitirmək üçün nə qədər vaxt sərf elədi? Bütün işi tapmaq üçün 12-də 5 saat qab yumağa vaxt sərf eləyib, otaqları təmizləməyə 20-də 11 saat. Yenə ortaq məxrəcə gətiririk. Sürət məhrəci 5ə vururuq 60da 25. 20də 11-in sürət məhrəcini 3ə vururuq 60da 33 və bu da 60da 58. İxtisar etsək 2yə 30da 29 saat vaxt sərf eləyib işləri bitirməyə. Sonra getdim. 7-də ayı balası səhər küpün 9-da 2-ciyə qədər bal yedi ki, bu da onun axşam yediği baldan 15-də 2 azdır. 15-də 2 azdsa, deməli o üzərinə 15 dəhəcə gəlirik. Olur səhər yediyi, odan axşam yediyi baldan bal tapırıq. Axşam yeyib bal tapmaq üçün üzərinə 15 dəhəcə gəlirik, çünki 9 də 2 azdır. Artırmalıyıq ki, axşama tapaq. 9la 15 ortalamar arası 45. Sürəti mərzəcə 5ə vururam 45də 10. Bu da sürəti mərzəcə 3ə vururam 45də 6. 45də 16 eləyir. Deməli axşam yediyi bal 45də 16-dır. Ay balası gün ərzində küpdəki balın hansı hissəsini yeydiyini müəyyən edirəm. Deməli 45-də 16-sını axşam yeyib. Ay balası küpü 9-a 2-si qədər bal idi. 9-a 2-si qədər də ə, səhər yeyib. 45-də 16 və 9-da 2 sürətini müərazin 5-ə vururuq, 45-də 10. Topladığıda 45-də 26 hissəsini yeyib küpün. Və 7-ci tapşırıq, gəlirik 8-ə. 8-də tənlikləri həll eləyəcəyik. x + 43d 11 = 12d 9. Məsul toplananı tapmaq üçün cəmndən digər toplananı çıxmaq lazımdır. Onları ortaq məxrəcə gətirəcəyik. 43 ilə 12 ortaq məxrəci ilə onların hasilidir. Onları vuraq bir-birinə orta məxrəci 516-dır. Bunun üçün sürəti məxrəci 43-ə vuracağıq. 516 12-ni 43-ə vurduq 516. 9-u da 43-ə, 43-ə vurazam. 39-un 27-i, 27, 27, 27. 7 yazıram 2 yadda. 49-un 36-sı, dedik 38. 387 - 43 də 11-in də sürətin məxrəcinə 12-yə vururam. Bu da ə, yenə 516-da 12-ni 11-ə vıranda 132 edir. x = 516-da 5 5 və 1155 edər. Üstərim 255-dən 1 çıxan 1 çıxırıq 255 edəcək. Bu da 8-in A variantı. Gəlirik B-yə. 34-də e 21 - y = 51-də 16 çıxılan tapmaq üçün azalandan fərqi çıxırıq. 34-də 21-dən çıxırıq 51-də 13. Orta məxrəc 51-dən 34-ə 102-dir. Surəti məxrəci 3-ə vururam. 102-də 63. Burada surəti məxrəci 2-yə vururam. 102-də 32. Və bu da y bərabərdir 102-də 63-dən 32 çıxanda 31, -də, 31 -də. qalacaq. Bu da B variantı. Sonda sonra ə c variantı 78də 21 - a = 39.4 yenə çıxılanı tapmaq üçün, yəni a-nı tapmaq üçün azalandan fərqi çıxacağıq. 78də 21-dən çıxırıq 39.4-ü. Bunun üçün ortaq mərhələyə gətiririk. 78də 21 - sürəti mərhələyə 2-yə vuranda 78də 8 və çıxdıqda 78də on 3 edər. Bu da xəsar gedir əslində 13-ə. 13 e. 13-ə 13 e bölünür. 1 dəfə 78-i 13-ə e böləndə 6 edər. C variantında x üstdə 155, 36 = 62-də 45. x = 62-də 45-dən çıxacağıq 155-də 36-nı. Sonra ortaq məraz bulara 310dur. Surətin mərazı 5-ə vururuq. Məhrəci 5-ə vuranda 310 surəti 5-ə vuranda 225. 155də 36-nın surətin məhrəcin 2-yə vururuq. Bu da da 310 72. Və çıxanda 310da 225 72 225-dən 72-ni çıxanda 3 150 3 edəcək. D variantı. 89də 77 + y, -y, -y = 178də 173. Məhsul toplananı tapmaq üçün cəmlə, yəni 178də 173-dən çıxırıq 89də 77-ni. Yenə ortaq məxrəcə gətiririk. 178də 173 - bu da sürətin məxrəciyə 2-yə vururuq. 178də 154 bərabərdir. Hesabı aşağıda yazım qoy. Y bərabərdir 178-dən -də. 170 170-dən 54 çıxanda 154 çıxanda 9 və 19 edəcək. 178-də 19 eləyir D variantının cavabı və qaldı E variantı. Əvəliyyətində 21.19 - a = 210.14. Çıxılanı tapmaq üçün azalandan, yəni 21.19-dan çıxmalıyıq fərqi, 210.14-ü. Sonra orta mərazini gətirmək üçün 21.19-un sürətini məxrəcin 10-a vururuq. 210. 190 - 210.14 Orta məhraz 210-dur. 190-dan 14 çıxanda 176. İxtisar eləsək, elə 2-dən başlayıb ixtisar eləməyə 88, bu da 105. 2 ixtisarında 105-də 88 olar. 8-ci tapşırığı bitirdiyik, gəldik 9-a. Onluq kəsr adı kəsrə çevirməklə əməlləri yerinə yetirin. Onluq kəsr burda 0,8dir 9-un A variantında. Onluq kəsr 0,8dir -7,5. Onluq kəsri adi kəsrə çevirək. Yəni 0,8-i 0,8 yazın -7,5. Və bu rəqəmlərlə işləməmək üçün 0,8-i ixtisar edirik təbii ki, həmişə 2-yə 4 dəfə, 5 dəfə. Yəni biz 5/4-dən -də çıxacağıq 7/5-i bərabərdir. 5 ilə 7-yə ortaq məxrəcimiz 35-dir. 5-i 4-ü sürətin məxrəcin 7-yə vururuq. Məxrəc olur 35, yuxarı olur 28 sürət. 7 5-in də sürətin məxrəcin 5-ə vururuq. Yenə 35-də 25. Bu da 35-də 28-dən 25 çıxanda 3 eləyir. B variantı 0 tam B variantında 100%36 + 15də 8. 0.36-nı da %36 yazıram + 15də 8. 136-nın sürətini məxrəcin 4-ə bölürəm. 25 bu da 9 + 15də 8. Sonra ortaq məxrəcə gətirirəm. Ortak məxrəc 25 də 15-ə 75-dir. 25-də 9-un sürətini məxrəcin 3-ə vururam. 75-də 27. 15-də 8-in sürətini məxrəcin 5-ə vururam. 75-də 40. Bu da 75-də 67 edər. Sonra C variantı. 8/7 - 0.25. 8/7 ilə işimiz yoxdur. Onluq kəsr burada 0.25-dir. 0,25-i də %25 yazıb ixtisar edirik 25-ə 1 dəfə, 4 dəfə. Sonra 8-də 7-dən çıxacağıq. 4-də 1-in sürətinin məxrəcin 2-yə vurub 8-də 2 yazacağıq. Burada da 8-də 5 eləyəcək cavabımız. C bəndindən sonra C variantı gəlir. C variantına köçürdüm. 0,4-ün yazıram 0,4. 0.67-ni 100%-ə 67 - 5/2-nə də işim yoxdur. Əvvəlcə onluq kəsrləri adi kəsrə çevirdik, bu alındı. Sonra ortaq mərzəə gətiririk. 167-nin xır getməyəcəyinə görə əm, biz bunların digər iki kəsrin məxrəcin 100 eləməyə çalışırıq. 0.4-ün sürətini məxrəcin 10-a vururuq, 100%-də 40. Üstə gələ 100%-də 67, 5/2-nin sürətini məxrəcin 20-yə vururuq 100-də 40. 100-də 40 və 100-də 40-ı çıxanda 0 eləyir. Yerdə qalır 100-də 67. D variantı 0,5 + 1/3. 0,5-i 0,5 yazıram + 1/3. İxtisar edirəm 5-ə 1 dəfə, 2 dəfə. Olur 1/2 + 1/3. Orta məhrəz bunlar 6'dır. 2'de 1'in suratı məhrəzini 3'e vuranda 6'da 3. 3'de 1'in suratı məhrəzini 2'e vuranda 6'da 2 elir. Bu da 6'da 5. E variantından sonra E variantı. 3'de 1 çıx 0 tam 25. Yüzde 25'i 25 yazıram. İxtisar edirəm 1 dəfə 4 dəfə. 3'de 1'in Orta 1/4 və 1/4 orta məxrəci 12-dir. 1/3-ün sürətini məxrəcin 4-ə vuran da 12-də 4. 1/4-ün sürətini məxrəcin 3-ə vururam, 12-də 3. Və çıxdıqda 12-də 4-dən 3 çıxıram, 1 qalır. E variantı belə adda ani də izah edeyim. 0-dan 100-də 125 üstə 100 gələy 12-də 5 bərabərdir. 0.125-i 1000 yazıram, 1000-də 125. + 12-də 5. 125 ilə 1125-ə xətsa gəlir. 125 125-ə 125 bölünür 1 dəfə. 1125-ə bölünür 8 dəfə. Bu da 8-də 1 + 12-də 5 bərabərdir. 8 ilə 12 ortaq məxrəci 24-dür. 8-də 1-in sürətini məxrəcinə 3-ə vururam, 24-də 3. 12-də 5-in sürətini məxrəcin 2-yə vururam, 24-də 10. Bu da 24-də 13 eləcək. Və 9-un sonuncusu f bəndin köçürdüm. 0.75 16-da 3 və 4-də 1. 0.75 %-də 75 yazılır. -16-da 3 + 1/4. 175-i 25-ə xisarlayırıq 3 dəfə, 4 dəfə. Yəni 4/3 və 16-da 3 + 1/4-də 1. Bunlar toplamaq üçün əlverişli üsulla yazıram. 4/3-ün yani 1/4-də 1 toplayanda 4/4 eləyir. 4/4-də 1 eləyir. 1 tam 16-da 3 eləyəcək. Onun cavabı. Assalam. Bu da f variantı gəldi 10-a. 10-cu Tapşırıqda A bəndində gördünüz misal. Əlverişli üsulla deyir hesablayın. Əlverişli üsul nədir? 12də 5 və 12də 1 məxrəcləri bərabər olduğu üçün birinci onları toplayırıq. 12də 5 ilə 11-i toplayırıq 16. Üstə gələk. Sonra 36 məxrəci 36 olanlar. 36-da 7, 36-da 17, 36-da 7 ilə 17-ni toplayanda 24 eləyir. Sonra toplamaq üçün məxrəzləri bərabərləşdiririk. Bu dəfə 36 24-ün sürətini məxrəcin 3-ə böləcəm. Məxrəcdə 12, sürətdə də 8 alınacaq. Və bunları toplayanda 12-də 12-də 16-nə 8 eləyir 24. 24-ü 12-yə böləndə qəssxət bölmə deməyirik, 2 eləyir cavab. Bucudur. Gəl bir şüflə ilə hesablayım. B variantını köçürdüm. B variantında da əvvəlcə 7də 3-lə 7də 4 topladıqda 7də 7, 7 eləyir. On məxrəci 19 olanları da bir toplayırıq. 19-da 14 + 5 o da 19 eləyir. Və 1 + 1 bunun cavabı da 2 elədi. C variantı. C variantında da 40-da 9 və 40-da 11-i bir toplayırıq. 40-da 9-la 11-i toplayanda 20 İşte gələcək 50-də məxrəci 50, 50 olanları toplayanda 13-ün 12-ni topluyuruq 25 bərabərdir. 40-da 20-nin sürətə məxrəci 20-yə böləndə 1 dəfə, 2 dəfə eləyir 50 -də 1/2. 50-də 25-in sürətə məxrəcin 25-ə bölürük. 25 Yenə məxrəc 2, sürət 1. 1/2 + 1/2 də cəmi 1 edər. Sonuncu C variantını köçürdüm. 18-də 13-lə 18-də 7-ni toplayacağam. 18-də 13 + 18 7 = 20 eləyir. 81-də 4-də 81-də 41-i toplayanda 81-də 45 eləyir. Və hər ikisini ixtisar eləyəcəyik 2-yə. Burda 20-ni 2-yə böləndə 10, bu da 9. 9 + 10, 10 = 19. deyirəm, 19 yazıram. 81-də 45-i də 9-a xisar eləyəndə 9, bu da 5. Bu da 9-da 5 eləyir. Bu da 9-da 15 yazacağıq və yaxud da sürətin məhrəci 3-ə bölüb 3-də 5 yazıb və yaxud da 1 tam 3-də 2 yazacağıq. 10-cu da bu qədər. 11-ci tapşırıqda üçbucağın bir tərəfi 25-də 11 sm verib. İkinci tərəf bundan 1/3 sm uzun. İkinci tərəfi tapmaq üçün 25də 11-in üzərinə 1/3 gəlirik. Orta mərzəqətiririk. 75də 33 sürəti mərzə 3-ə vururuq. 1/3-ün də sürətinin məhrəzini 25-ə vuranda 75də 25. Toprulayırıq, bu da 75də 58. Bu ikinci tərəf. Bu birinci tərəf. Üçüncü tərəf tərəfi isə ikincidən 15.4 sm qısa. Yəni ikinci bizdə 75də 58 oldu. Bundan 15.4 qısa deyirsə, çıxırıq 15.4-ü. Kitabı götürək. 75də 58 - 15.4 sürətə mərazini 3-ə vurub 5-ə vururam. Bu da 75də 12. 75də 58-dən 12 çıxanda 46 edir. Bu da üçüncü tərəf. Bizdən üçbucağın perimetri nə qədərdir soruşur. Perimetrin tapmaq üçün üç tərəfini içində topluyuruq. 25də 11, 75də 58 və 75də 46. 25də 11-in də, 11 də sürətini məxrəcin 3-ə vursaq 75də 33 eləyəcək. 75də 58 və 75də 46. Topladığıqda 75dən 33 58 eləyir 91 97 137. E bu da onun perimetri elədir. Üçbucağın perimetrin tapacağıq. Bu səhifə ilə də işimiz bitdi.